İlerle. Bastığın yerləri torpaq deyərək keçmə, tanı. Düşün altında minlərcə kəfənsiz yatanı. Bu torpaqlar, azadlığımız, sabahımız, onlar üçün minlərlə qəhrəman canından, ailəsindən, övladlarından keçdi. Onlardan biri də Yevlaxın fəxri 44 günlük Vətən müharibəsində igidlik göstərərək şəhid olmuş polkovnik leytenant Soltan Məmmədov idi. 1981-ci il iyulun 21-də Yevlax rayonunun Səmədabad kəndində ziyalı ailəsində dünyaya göz açmış Soltan uşaqlıqdan vətənə bağlı böyüyüb. Ali Hərbi Ümumqoşun Komandirlər Məktəbini bitirib və 2003-cü ildən Azərbaycan Silahlı Qüvvələrinin sıralarında xidmət edib. Soltan Məmmədov 44 günlük Vətən müharibəsinin ən ağır əməliyyatlarında ön sırada olub. Suqovuşan istiqamətində düşmənin diversiya qruplarına qarşı əks hücumda qəhrəmancasına vuruşub. 2020-ci il oktyabrın 10-da Suqovuşan uğrunda döyüşlərdə qəhrəmancasına şəhid olmuş Soltan Məmmədovun anım günündə böyüdüyü ata evində olduq. Şəhidin ailəsi üçün onun itkisi hələ də qəbul olunmazdır. Həyat yoldaşı Tünzalə Məmmədova onun ölümünə hələ də inanmır. Oktyabr artıq bizə bir həyəcan, bir qorxu, bir gərginlik gəlmişdi ki, yəni bu nə xəbərdir? Yəni bizdə biraz narahatçılıq gedirdi. Mənə yəni Naxçıvandan zəng vuran bir hərbiçi yoldaşı mənə dedi ki, bəs deyirlər ki, mənə soruşdu necədir? Mən dedim ki, yaxşıdırlar. Danışırsınızmı? Mən dedim dünən danışmışıq, 1-2 gün əvvəl danışmışıq. Hələ ki sakitçilikdir. Və mənə onlar qayıtdı ki, şükür sakitçilikdirsə, sakitçilikdir. Amma bir söz deyəcəm, narahat olma. Deyirlər ki, burada Soltan Məmmədov yəni söhbət Naxçıvanda gedən Soltan Məmmədov ki şəhid olub. Yəni bu xəbər mənə biraz belə qəribə gəldi. Çünki axı mən 2 gün əvvəl danışmışam qardaşımla, bir gün əvvəl bir az vaxt olsa danışıb. Yəni bu bizə biraz inandırıcı gəlmədi. Və biz dərhal əlaqələrə keçməyə başladıq. Sən demə həmin vaxt hər kəs bilirmiş, ancaq heç kəs bizə ürəkləyib demirmiş. Sonradan artıq biz bəzi dəqiq məlumatları aldıq ki, həqiqətən onlar ateşkəsə yarım saat qalmış şəhid oldular. Bilirsiniz ki, qızı hələ də atasının şəhid olduğunu bilmir. Hələ də bilmir, çünki Soltan ailəyə, anasına, ailəsinə, uşaqlarına, ümumiyyətlə böyüyə, kiçiyə çox hörmətçil, çox sayğılı bir insan idi. Yəni elə bir insan, mən onu insan yox, şəxsiyyət adlandırıram. Yəni elə bir şəxsiyyət elə bilirəm ki, bir də həyata gəlməz. Yəni onlar o qədər ali məqamdadılar onlar. Amma yəni o elə insanlar çətin bu həyata gələr. Yəni bilmir. Çünki uşaqlar da çox bağlı olub atasına. Həm oğul kimi gözəl oğul, qardaş kimi gözəl qardaş. Bəs atasını soruşanda nə deyirsiniz? Mən ona hələ də deyirəm ki, atan xidməti ilə bağlı xarici ölkədədir. Çünki bizim uşaqlar hərbiçi ailəsində böyüyüb, hər zaman atanı hər saat görmürlər də, yəni. Deyirəm, nə zaman düşünürsünüz deməyi? Hələ düşünmürəm deməyi. Çünki bilirəm ki, onu desəm çox böyük zərbə alar. Yəni mən bəzən mənə deyirlər ki, bəlkə onu bir psixoloq desin. Xeyr, ən gözəl psixoloq mən onun özüməm, yəni anasıdır. Məndən yaxşı ona heç kəs onu yəni o formada deyə bilməz, amma yenə də mən onu risk edib deyə bilmirəm. Çünki bilirəm ki, onu balaca ürəyi onu qaldırmaz. Yəni hələ deməyi düşünmürəm. Anası Süməyyə Soltanova isə hər gecə oğlunun şəklini öpərək yuxuya gedir. Oğlunu yuxuda görmək artıq onun ən böyük arzusudur. Mən fəxr edirəm ki, belə bir oğlun anasıyam. Tək öz oğlumla yox, mən fəxr edirəm. Çünki bu şəhidlər vətənin azadlığı uğrunda hamısı bir amala qulluq elədilər. Onlar bütün ayrı-ayrı bölgələrdən gəlməklərinə baxmayaraq bir amal üzərində Qarabağı azadlığı uğrunda vuruşa girdilər və onlar öz istəklərinə çatdılar. Onlar öz qanları, canları bahasına Qarabağı azad etdilər. Məhəmməd Arazın bir şeiri var. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Amma inanın ki, mən hər gün zümzüm eləyib bu şəhidlər adından deyirəm ki, vətən mənə oğul deyər, bax indi qanım ilə torpağını suvardım, ruhum ilə göylərində gəzirəm. Öncə dəfə Soltanı nə vaxt yuxuda görmüsünüz?
Axırıncı dəfə yuxuda biz bunun şəhid xəbərini işləndə bunun yoldaşı belə bir söz işlətdi ki, dizin sürünüb kənddən çıxaram. Ki o söz məni də tutdu ki, tək oğlum qapıdan içəri girsin, dizin sürünərəm. Mən bir gecə yuxuda gördüm ki, oğlum qapıdan içəri girir. Dedim, oğlum mənə yaxın gəlmə. Başladım dizin sürünməyə. Nəvəm, Ləman da mənimlə bərabər sürünməyə başladı. Mən yarı yolda gördüm ki, Ləman dizləri ağrıyır. Dedim ki, qızım sən niyyətin qəbul olundu, sən geri get. Bir də yuxudan ayıldım, amma yuxudan ayılanda çox pis oldum. Dedim ki, kaş qucaqlayıb öpəydim, balamın bağrına basaydım. Şəhidin övladları üçün ataları həm qəhrəman, həm də mərhəmətli bir insan kimi yadda qalıb. Atanı necə xatırlayırsan? Atam çox mərd, cəsur, mehriban, bizə yaxın, uşaqla uşaq. Atanla bağlı hansı xatirənin yadındadır? Son dəfə ilə bizə tanışdı. Nə dedi Sonra bizə danışaq? vidalaşdı. Dünya. Ölkə başçısı İlham Əliyevin sərəncamı ilə şəhid polkovnik leytenant Soltan Məmmədov ölümündən sonra Laçının azad olunması, su qovuşanın azad olunması və vətən uğrunda medalları ilə təltif edilib. O, Yevlax şəhər Şəhidlər Xiyabanında dəfn edilib. Şəhidin 3 övladı yadigar qalıb. Bugün azad nəfəs aldığımız hər qarış torpaq Soltan kimi igidlərin qanı ilə yoğrulub. Onlar ölməyiblər. Onlar vətənin özüdür. Leyla Vəfadar, Sadiq Məmmədov, Bizim Media. Bu dünyaya bir de gel. Sağ ol.